Cəllabad suvarma sistemləri idarəsinin balansında olan suvarma kanallarının böyük əksəriyyəti torpaq məcralı olduğundan bu kanallar mütəmadi olaraq lildən və kölköstan təmizlənir ki, bununla da suyun axını maneəsiz olaraq təmin edilir. Hal-hazırda suvarma yekunlaşmaq üzrədir. Pambıq sahəsini suvarırıq, pambığın üçün su verilib. Cəllabad suvarma sistemləri idarəsinin balansında 352,1 suvarma kanalı mövcuddur. Bunlardan 265 kilometri torpaq kanaldır, 55 kilometri beton kanaldır, 24 kilometri növ kanaldır, 7,1 boru kanaldır. Cəllabad rayonunda hər il əkilən kənd təsərrüfatı bitkiləri normal qaydada suvarılır. Əsasən də suvarma mövsümündə bir neçə dəfə suvarılan pambıqdan daha keyfiyyətli və bol məhsul əldə edilir. 10 ildir pambıqçılığına məşğulam. Pambıq, bizim məşğuliyyətimiz budur. Bizim ancaq bu pambıq əkini ilə məşğul olduq. Lap gözəl gəlir mənbəyimizdir bizi. Vaxtı-vaxtında sularımızı verir Cəllabad rayon suvarma idarəsi. Kanallarımız yəni Muğan kanalından su xəddimizdir, su götürürük. Qamış basır, lil basır. Vaxtı-vaxtında biz mütəmadi olaraq onlara zənginləşirik, görüşürük, bizə texnika verirlər. Bizim xəddləri təmizləyirlər. Cəllabad Suvarma Sistemləri İdarəsinin balansında olan 495 hektar əkin sahəsinə xidmət edən 112 ədəd subarteziyan quyusu və 12 ədəd nasos stansiyası var ki, bunların da hər birinə mütəmadi olaraq baxış keçirilərək təmir olunur. Bundan başqa kanallar üzərində olan hidrotexniki qurğular da təmir olunur. Cəllabad Suvarma Sistemləri İdarəsinin balansında 112 ədəd subarteziyan quyusu mövcuddur. Bunlar 495 hektar əkin sahəsinin suvarılması üçün nəzərdə tutulmuşdur. 2023-cü ilə 17 ədəd yeni subarteziyan quyusunun qazılıb istifadəyə verilməsi nəzərdə tutulmuşdur. Cəllabad Suvarma Sistemləri İdarəsinin balansında 3 ədəd sutlar mövcuddur. İndəsəy, Cəfərxanlı, Göytəpə. Bunlar vasitəsilə 1700 hektar əkin sahəsi suvarılır. Qeyd edək ki, Cəllabad Suvarma Sistemləri İdarəsi tərəfindən cari təmir işləri çərçivəsində 3 ədəd nasos stansiya, 15 ədəd subarteziyan quyusu, 18 ədəd hidrotexniki qurğu və 1,5 km nov kanal təmir olunub.